Gəl qardaşım, bir dənə möhtəşəm sizə ev göstərəcəm A-frame Qusar rayonunda. Çox gözəl A-frame 2 mərtəbədən və 2 dənə otaq, bir zaldan ibarətdir. Şəraitimizi gör, bax, göstər bir dənə qardaş oranı. Manqaldır, şişdir, samavardır, sazdır. Bax, bu hər cür şərait yaratmışıq. Setkanı da göstər qardaşım, istirahət üçün burada möhtəşəm şərait yaratmışıq. Bir dənə gəl qardaşım, içəriyə zəhmət olmasa. Hələ bunu da qeyd edim ki, bunun arxasında da yer var ha. Mənzərəni göstər, birbaşa meşənin içindədir. Bax, amma meşəyə baxın bir dənə. Meşənin içində A-frame, təşvik yerlərdə ora. Gəl içəri qardaş. Bax, gördüyünüz kimi bura yeni dizaynda yığılıb, bura bizim zalımızdır. Bax, belə bir sanuzel otağımız da var. Super şəraitdədir. Bura kuxunamızdır. Göstər qardaşım, bax, buranı da, kuxunanı da göstər. Təmizliyə söhbət ola bilməz. İçəridə də belə bir şərait yaratmışıq. Divanımızdır, televizorumuzdur, internetimizdir, ocaq başıdır. Bax, dəl göstər. Hətta sizlər üçün odun da qoymuşuq. İkinci mərtəbədə də 2 otağımız var. Onu da göstərəcəm sizə, zəhmət olmasa. Video sona qədər baxın ha. Video sona qədər baxın ki, evimizdən tam məlumatda olasınız. Suallarınız olmasın bizə. Bir otaq burada. Panoramasını göstər qardaşım. Bir otaq da burada. Zaten görürsünüz buranı da, baxın. Birbaşa panorama meşə. Təmizli də hər gün təmizlənir, ütlənir. Hər şey qaydasındadır qardaşım. Bioda əlaqə nömrəmiz var. Əlaqə saxlayırsınız, rezerv verirsiniz, özü də endirimli qiymətlə.